Rəsmi Bakı ötən il sülh müqaviləsinin ilin sonuna kimi imzalanacağını deyir. İndi də eyni şeyi deyir. Azərbaycan prezidentinin xüsusi nümayəndəsi Elçin Əmirbəyov nə deyir? Tövsiyə edərdim ki, onun sözlərinə diqqətlə yanaşaq. Bu kişi mətbuata açıqlamasında erməni layihəsinin həm təsisi Karin İgityan səsləndirir. İgityan daha sonra fikirlərini belə davam etdirir. İndi həmin adam deyir ki, Ermənistan konstitusiyasını dəyişməyincə, hansı ki yeri gəlmişkən suverenlik və müstəqilliyimizi bildirən konstitusiyamızı, yəni daxili həyatımızı tənzimləyən sənədi başqa ölkə bizdən dəyişdirməyi tələb edir. O zaman sülh olmayacaq. Belə çıxır ki, Azərbaycan Ermənistanla heç bir sənəd imzalamaq fikrində deyil.